Bu sarı gördüklerimiz pavidon yoddu, pavidon yoddu məhlul oldu. Bu hissedə dişimiz sınıb, diş qırılıb, belə bir vəziyyətdədir, kökündən qırılıb. Güdüldən bərpa eləyəsi bir vəziyyət deyil, artıq burada güdüldən keçir, çünki diş çox yumuşalıb. Burada bizim əsas məsələmiz, burada göründüyümüz bu diş əti hündürlüyü ki var, mənim güzgümdən görsəniz, bax, buradan baxanda görürsünüz, bu dişlərinin hardasa eyni səviyyədə gedir. Bax, bu diş ətinin bu hündürlüyünü itirməməyimizdir. Çünki dişi çəkəndə bura belə bir çökək bir vəziyyət alır. Haradasa buralara qədər belə çökmüş olur. O da estetik qüsur əmələ gətirir. Biz belə fikir versək görürsünüz, kökün hündürlükləri bunlar. Belə alveol hündürlükləri deyirik biz bunları, gözəl şəkildə gedir. Burada da indi biraz var. Bu yan kəsici dişlərdə biraz az olur təbii ki. İndi bu dişi çəksək buradan, heç nə qoymasa bunlar çöküş olacaq burada. Həm də buradakı bu diş ətlərinin bu boyları ki var, bu dişin boyu da burada olmur, gəlir həm də gələcəkdə düzəldiyində buralara qədər çıxır ki, asimmetrik, anormal bir vəziyyət alınır. İndi bu dişi çəkib bura implant qoyacağıq və üzərinə də bir sutka ərzində daimi dişini qoymağı düşünürük. Burada biz, bax, bu keramikanı görsək, bu keramikadır, bu zirkondur, belə deyək. Ya da keramika deyildir, yadımdan çıxıb, mən bəlkə də full zirkon idi, tam zirkon yəni, monolitik zirkon. Bunun diş əti ilə birləşmələrinə baxaq, təxminən 7-8 ay bundan öncə pasiyent gəlib, diş əti ilə birləşmələrində heç bir qızartı, şişkinlik görmürük, elə biraz rəngi bu dişlərdən ağdır görürük, elə pasiyent bu dişin rəngini də, bunun rəngini də bunlar kimi, bunun kimi ağ istəyir. Təzədən indi başlayırıq. Bir dənə bağlayaq dişləri, başlayıb indi işlərimizi görməyə çalışaq. Və artıq deşik açılıb, deşik budur. Yəni biz kökləri çıxartdıq oradan, kökləri amma paralayıb çıxartdıq kökləri, çünki bizim burada bir kistamız da var, bu hissədə isə çox incə bir divar vardı, o divarı qırmamalı naminə, mən divarı göstərim ki, burada bir divarımız hələ də vardı, bax, belə vurdum, görürsünüz, ət qalxmır, bu çox vacib bir faktorlardan biridir, amma bu hissədə sümük yoxdur, sümük təkcə bu alətin ucundan bura qədərdir, bax, bura qədər burada bu sümük var ki, bu da çox vacib bir faktordur. 4-2-13 uzunluqda, 4-2 diametrdə bir implant götürdük. Bir İsrail implantı götürdük bura. Bunlar pasiyentin seçimindən asılı olaraq da implantda. İndi bunu bağlayacağıq. Torkumuza baxaq. Torkumuzu burada yaxınlaşdırdıq deməli. 60-a yaxınlaşıb torkumuz, 60-dır ardısa. Göründüsü 60-dır. Sümük görürük burada. 0.25 deyən 4-də 1 milliqram və steril paketlərdə gəlir bunlar, steril qutularda gəlir. Sinogen deyən, autogen deyil, bədənin özündən deyil təbii ki. Bu sümüyü indi oraya boş qalan aralara dolduracaq. Çünki biz diametri təxminən orada 7 mm-ə yaxın, belə deyək, 6 mm belə deyək, diametrdə çıxartmışıq, təxmin edirəm. 4-2 diametr deyilir, qalan boşluqlar bunlarla doldurur. Yəni, sümük ərməyin qarşısını alsın, bu sümük faktoru vacib. İmplantı qoyduğumuzdan artıq bir gün keçib, yeri belədir. İndi bura biz diş hazırlamışıq. Dişimiz daimi dişdir. T-base üzərində zirkon keramika. Dişimiz daimi dişdir. İndi bu dişi bura qoyacaq. Belə gətirib bura qoyacaq. Belə yerləşdirib, indi bunu bağlayacaq bura. Dişi qoyduq, dişi bu, birisi dişin rəngində elədik. İndi isə bu vinti qoyacaq. Vint gördük, vint gördüyümüz bu. Arxadakı bu dişi keçəcəkdir vint. İndi bunu bura qoyub, belə dişi yerinə bağlayırıq. Heç bir sementdən ümumiyyətlə burada klinikada istifadə eləmirik. Belə bağlayırıq bunu indi. Bağlandı. Bağlandı artıq. Burada blombu qoyuruq. İşimizi belə yekunlamış olacaq. Belə dişin arxası bu formada. Belə tamamən təhvil verməli olduq. Deməli, burada dişin reliefinə bir baxsaq. Tamamən öz sırasında, öz cərgəsində diş ətində şişkinlik var, bir müddətdən sonra keçəcək. Ondan sonra daha gözəl öz formasını alacaq, biraz rəngində tüntlük var damaqdan.
Bunlar sağaldıqca öz formasını alacaq. Bu dişin arxa tərəfi deməli belə bir vəziyyətdə təhvil verir. Bu da simmetrik diş. Demək olar ki, eyni bir formadadır. Burada qonşu dişdə burada blomb var. Üstdən də görünür, bax bu hissədən də görünür ki, arada bir blomb var. Bu qaraltı blombun qaraltısıdır. Ümumi dişin şişkinlik filan mən demək olar ki, burada görmürəm. Çox cüzi bir şişkinlik var. Biraz rəng qızartılığı var buradakı iş gedib. Birazdan damağa bax belə olacaq. Nə tər ki, burada da iş görmüşük, zirkon qoymuşuq, zirkon dişdir burada, diş ətində göyərmə, qızarma, şişkinlik, heç bir şey yoxdur, elə bil öz dişi kimi. Bu dişi də elə o formada olacaqdır gələcəkdə, biraz diş ətində çökmələr gözləyirik, istər belə baxımdan olsun, istər bu qalınlıq baxımından olsun, yəni istər vertikal baxımdan olsun, istər bu qalınlıq baxımından olsun, sakit al müstəvidə. Dişin uzunluğuna yəni biraz dişimiz pasiyentə dedik məsələn qısaldı mı filan mı biraz da cüzi bir şey istəmədik onu qərarlaşdıq istəmədik. Dişin rəngi pasiyentin özünü seçimidir. Özü seçimin uyğun olaraq biraz bu sentr dişlərdən sarı ağ seçilib. Bunlar zaten bu hissələrdə artıq proseslər getdiyi üçün sarıdır. Belə bir gündə, gün yarımda bu işi daimi olaraq, daimi diş olaraq təhvil verdik. Yəni deyirəm, bu daimi dişdir, müvəqqəti diş deyil. TBS üzərində zirkon keramikadır. Bağlayaq, bağlayaq. Sabah pasiyentin bir məclisi var, ora dişlə getmək istəyirdi. Bir diş kökünü çıxartdıq, yerinə də daimi belə bir gözəl bir konstruksiya qoymuş olduq. Bir baxaq, danışar mı, öz fikirlərini demək istəyər mi? Demək istəyirsiniz öz fikirlərinizi? Sağ olun, çox sağ olun. Nə tər oldu prosesin, ağrısın filan bir dənə deyin. Ya heç tam bir olduğu şey, bir formada deyin. Heç bir şey hissələmədim yani normal. Heç bir şey deyin, iynənin ağrısını hissələdiniz. Getdiniz evə ağrı kəsici filan içdiniz mi? Yox, heç. Şişkinlik filan oldu mu? Yox, gördüyünüz kimi. Gün yarım ərzində biz sırağa gün axşam eləmişdik. Dünənimiz bütöv keçib, bugün də gün orta biz işi sizə təhvil vermiş olduq. Xeyirli, uğurlu olsun. Sağ olun, deyirik. Sağ olun. Keçmiş olsun. Sağ olun.